Yenidən bir fitness mərkəzi bizə müraciət etdi ki, liftin kənarları var və pləkan yanıqları var. Buranı necə bir gözəl şəkildə işləmək olar? Biz də bambuk modellərimizi təklif elədik. İdeal şəkildə, ideal görüntü, dəyərli izləyicilər. Diqqətlə fikir verəsiniz. Küncüklər, bambuklar bir-birinə keçən zaman heç səhv bir kantona daha da gözəllik verir. Əlavə olaraq da yaxınlaşacaq. Pləkan düşürük, dəyərli izləyicilərimiz. Çox incə, yuxarıdan o kibdən zəhmət olmasa kadra götürək. Alt hissələrə kimi, incə detallar kimi fikir vermişik. Hətta burada bir xırda bir belə gizli qapı kimi yığmışıq. Əlavə olaraq yenidən pləkanı daimi şəkildə bambuk modellərimizlə işləmişik. Siz də öz işlərinizi bizə əmanət eləyə bilərsiniz. Bu işin bir professionalı var, o da Dekor Konsept. Bir də çox müştəri deyir ki, qardaş, sizdə bambuk modelinin hündürlüyü 2,83 metrdir. Mən bunu 6 metrlik yerə necə vuraram? Də diqqətlə baxın, bəlkə buranın hündürlüyü 7 metrdir. Amma qardaş, bunu ideal şəkildə biz təhvil vermişik kantlarla. Yaxından bir dənə də çək. Bambuk modelləri nəmli yerlərə, isti, soyuq olan yerlərə fərq etməz. Biz baseynin yanından gördünüz ki, çəkmişik. Orada həm isti var, həm rütubət var, həm soyuq var. Ona görə də yəni heç bir təsiri yox. Bu bambuk modellərimizi hər bir yerdə istifadə edə bilirik. Liftin kənarlarını ideal şəkildə təhvil vermişik. Xeyirli, bərəkətli olsun. Siz də öz sifarişləriniz üçün konseptdə minimum qiymət, yüksək keyfiyyət və ideal iş, dəyərli izləyicilərimiz, təhvil veririk. Təşəkkürlər.